Ölkə ərazisində xüsusi karantin rejiminin müddəti uzadılıb. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədilə xüsusi karantin rejiminin müddəti avqustun 1-i səhər saat 6-ya dək uzadılıb. İyunun 1-dən açıq məkanlarda maska taxmaq məcburiyyəti ləğv edilir. Metronun, eləcə də rayonlararası avtobusların fəaliyyəti bərpa olunur. Azərbaycanın şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları bərpa edilir. İyunun 10-undan isə dini ibadət yerlərinin fəaliyyətinə insanların sayı 50 nəfərdən çox olmamaqla icazə verilir.